Meymun çiçəyi virusundan ölənlərin sayı 1100 nəfərə yüksəlib. Bu haqda məlumatı Afrikanın Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzinin direktoru Jen Kaseya açıqlayıb. Son bir həftədə 3051 meymun çiçəyi xəstəliyinin aşkar edildiyini və epidemiya nəticəsində 50 nəfərin öldüyünü bildirən Kaseya Zimbabwe və Zambiyada yeni yoluxma hallarının qeydə alındığını da bildirib. O həmçinin virusun 18 ölkəyə yayıldığını və yoluxma sayının 42438-ə yüksəldiyini bildirib.